Burada bir sual meydana gəlir ki, Allah niyə orada birinci Rəhman deyib, sonra Rəhim deyib? Maraqlıdır hə? Bismillahirrahmanirrahim. Bax, mən sənə bunun izahını verim. Rəhman sözünün, Rəhim sözü lüğəvi mənada eyni şeydir. Mərhəmət, rəhim sözləri tərcümədə eyni şeydir. Düz. Amma bunların bir mənaları var. Daha dərin mənaları var. Daha dərin mənalara gedəndə Rəhman bu dünyada hər kəs üçün Allah bağışlayandır. Günahkar üçün, yaxşı insan üçün və yaxud mömin üçün fərqi yoxdur. Yəni Allah bu dünyada hər kəsi bağışlayır. Ona görə Allah birinci Rəhman deyib, Rəhim isə yalnız o dünyada möminləri əfv eləmək üçün. Ona görə Allah birinci Rəhman deyib, sonra Rəhim deyib. Yəni birinci bu dünyadakı insanları, yəni bütün insanları bağışlayır. İkinci o dünyada yalnız mömin insanları bağışlayır.